Avatr 07 markanın ilk plug-in hibrididir. Avatrın yeni 07 Ultra modeli orta ölçülü SUV-dir. Onun xarici görünüşü markanın ümumi tərzində hazırlanıbdır. O 250 metr maksimal aşkarlama məsafəsi ilə 3-cü nəsil 192 xətli lidar ilə təchiz olunur. Batareyanın həcmi 39,5 kVt-dır. Sürətli şarj ilə batareyanı 15 dəqiqə ərzində 80%-ə kimi doldurmaq olur. O 100 kilometrə cəmi 2,26 litr yanacaq sərf edir. Elektriklə 220 km, qarışıq rejimdə isə 1050 km məsafə qət edə bilir. Odur ki, dayanmadan Bakıdan Tbilisiyə gedə bilərsiniz. Avtomobilin ölçüləri belədir. Uzunluq 4825 mm, hündürlük 1620 mm, eni isə 1980 mm. 2940 mm-lik təkər bazası geniş salon yaratmağa imkan veribdir. Elə gəlin interyerə baxaq. İnteryer də futuristik və minimalist dizayna malikdir. Yüksək keyfiyyətli nappa dəri ilə işlənibdir. İdman üslublu sükan və oturacaqlar diqqəti cəlb edir. Qapı isə cəmi bir toxunuşla açılır. Oturacaqların hamısında isitmə, soyutma və masaj funksiyası var. Ön paneldəki böyük ekran müasir zamanın tələbidir. 15.6 düymülük 2K yüksək keyfiyyətli displey vasitəsilə müxtəlif funksionallığı idarə etmək olur. Burada audio sistem də yüksək keyfiyyətlidir, Meridian markasıdır və bu displeydə onu idarə etmək olur və müxtəlif ayarlar vermək olar. Ayarlarda 4 sürüş sistemi var: Eco, Comfort, Sport və Custom. Burada isə sürücüyə köməkçi sistemlər yer alır. Öndə isə 35.4 düyüm panoramik ekran 4K ultra yüksək görüntü keyfiyyətinə malikdir. Orada da avtomobilin ayarlarını açıq görmək olur və digər məlumatları da orada baxmaq olar. Ön oturacaqlarda 2 qat sıfır qravitasiya funksiyası var. Arxa oturacaqlar da genişdir. Burada 2 stəkanı altı var və arxa oturacaqların funksionallığını buradan idarə etmək olur. Ventilyasiya, isitmə, masaj funksiyası. Burada isə şarj üçün port var. Müasir dizayn və texnologiyalarla təchiz olunmuş Avatr 07 modeli yaxşı seçimdir. Bu avtomobili Avatr rəsmi satış mərkəzindən rəsmi zəmanətlə əldə edə bilərsiniz. Rəsmi zəmanət 8 il və 160 min kilometrdir.